Respublika Baş Prokurorluğu Xızı rayonunda qəzaya düşən hərbi helikopterlə bağlı cinayət işi başladıb. Rəsmi məlumata görə helikopter noyabrın 30-da səhər 10:40-da Qaraheybət aviasiya poligonunda planlı təlim uçuşları keçirərkən qəzaya iniş edib. Nəticədə 14 nəfər həlak olub, 2 nəfər yaralanıb. Ölənlər arasında polkovnik, polkovnik leytenant, mayor, kapitanlar da olub. Dövlət Sərhəd Xidmətinin rəis müavini İlham Mehdiyev jurnalistlərə deyib ki, hazırda hadisənin baş vermə səbəbləri araşdırılır. Hadisə yerində Respublikanın Baş Prokurorluğu mütəxəssisləri heyəti, Dövlət Sərhəd Xidmətinin rəhbər heyəti qarşılıqlı zəruri tədbirləri həyata keçirirlər. Təhlükəsizlik eksperti İlham İsmail deyir ki, 7 yüksək rütbəli zabitin olduğu bu qəza Azərbaycan ordusu üçün böyük itkidir. Bu cür zabit heyəti, leytenantdan polkovnikə qədər olan bu isə 14 nəfərin həlak olması doğrudan da həm mənəvi faciədir, həm mənəvi faciədir, həm də ki, fiziki nöqtəyi nəzərindən, yəni ki, Müdafiə Nazirliyində bütün bu heyəti yenidən yerləşdirmək üçün, yenidən yetişdirmək üçün nə qədər xərc lazımdır, biləsiniz. Polkovnik rütbəsini almaq üçün ən azı bir 15 il vaxt lazımdır. O kadr bazası yetişdirmək çox çətindir. Kadr birdən-birə sabahları küçədən yeni qurtarmış hərbi məktəbi qurtarmışlar aparsınlar ora. Onlar o tapşırığı yerinə yetirə bilməyəcəklər. İlham İsmail bildirir ki, bu qəza eləcə də bundan əvvəl baş verən qəzalardan dərs çıxarılmalı, yüksək rütbəli zabitlərin eyni anda, eyni yerdə olması nizamnamə qaydasında məhdudlaşdırılmalıdır. Bunlar görünür nəsə hadisə yerinə gedirmişlər. Hadisə yerinə mənada hadisə yerinə, yəni ki, təlim yerinə gedirlər. Təlim yerinə getmək üçün ola bilsin ki, 2 nəfər vertolyotda, 3 nəfər yüksək rütbələr eləsin. Qalanlar ki, hərbi maşınlarla gedə bilərdilər. Bu bizim indiki versiyamızdır. Hər halda versiyalar həm xüsusi xidmət orqanı tərəfindən irəli sürüləcək, həm prokurorluq tərəfindən fakt olaraq. Burada nə olacaqdır? Versiyalar təxribat varmı, yoxmu? Ehtiyatsızlıqdandır mı onunla və bu ehtiyatsızlıq qəsdəndir mi, yəni bütün bunlar versiyalardır. Ümumiyyətlə, Azərbaycan ordusunda təyyarəyə, helikopterlərə, bu yüksək rütbəli insanların, zabitlərin hamısının eyni anda bir məsələsinə artıq bir yolluq intizam qaydasında bir belə deyək ki, bir maddə ayrılmalıdır ki, icazə verilməməlidir. Həlak olanlardan biri polkovnik Emil Nəzirovun qardaşı oğlu Rövşən Nəzirli Azadlıq radiosuna bildirir ki, əmisi vaxtilə Rusiyada təhsil alıb və həm də Qarabağ döyüşlərində iştirak edib. Birinci Qarabağ müharibəsində iştirak edib, ikinci Qarabağ müharibəsində iştirak edib, müharibədən sonra vətən uğrunda medalla təltif olunub, polkovnik rütbəsi verilib, evindən çıxanda, yəni hər dəfə dediyimiz ki, vətən sağ olsun, hər zaman onu deyib, hər zaman. Noyabrın 30-da qəzaya uğramış Mi-17 helikopteri Rusiya istehsalıdır. Çexiya Müdafiə Nazirliyinin bu vertolyotla bağlı hazırladığı məlumatda qeyd edilir ki, o NATO sistemində HIP kimi tanınır. Əsasən, şəxsi heyətin daşınmasında istifadə edilən çox funksiyalı hava nəqliyyat vasitəsidir. İki mühərrikli bu vertolyot Mi-8 vertolyotlarının təkmilləşdirilmiş versiyasıdır. Faktla əlaqədar Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma, ehtiyatsızlıqdan iki və ya daha çox şəxsin ölümünə səbəb olma və digər maddələrlə cinayət işi başlanıb. Baş Prokurorluq yaydığı açıqlamada bildirir ki, bu hadisədə kənar müdaxilə istisna edilir. Prokurorluq hadisənin pilotun ehtiyatsızlığı, helikopterdə baş vermiş hər hansı texniki nasazlıq, hava şəraiti, o cümlədən hər hansı digər səbəbdən baş verməsi ilə bağlı bütün ehtimalları yoxladığını qeyd edir.